Ne yaman qocalıb anamay Allah. Saçları ağarıb, bənizi solub. İndi qırış salan o göy damarlı daş əllər ömrümün memarı olub. Ne yaman qocalıb anamay Allah. Sanki dünən idi gəlinlik çağı. Yox, o qocalmayıb mən yanılıram, analar tanrının mələhləridir. Deyirlər mələhlər qocalmır axı. Nə yaman qocalıb anamay Allah. Gül təravətindən əsər qalmayıb. Dünyada nə qədər ana var, ana. Heç biri anama bənzər olmayıb. Nə yaman qocalıb anamay Allah. Tanrı da bəndəsin belə üzərmi? Sevdiyi insanın gözü önündə bu cür solmasına ürək dözərmi? Nə yaman qocalıb anamay Allah. Onun şux qamətin qocalıq idi. Anamın ömrünə gələn bu xəzan kaş mənim ömrümə. Mənə gələydi. Nə yaman qocalıb anamay Allah. Baxışı qocalıb, gözü qocalıb, yerişi qocalıb, izi qocalıb, danışığı, səsi, özü qocalıb. Nə yaman qocalıb anamay Allah. Nə yaman qocalıb anamay Allah.